Verilişin baş sponsoru Kalsi D3 Nikamed. İdman həkimi, fizioterapevt Fərid Səlimovun sponsorluğu ilə Ay Həkim verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. CBC Sporta baxırsınız. Ay Həkim efirdədir. Studiyada doktor Tutu Zeynalıvadır və növbəti maraqlı qonağımı sizə təqdim etmək istəyirəm. Çünki səsləndirəcəyim və müzakirə edəcəyimiz mövzu şəxsən mənə çox maraqlıdır. Düşünürəm ki, məlumatlı olmağa çox ehtiyacımız var bu mövzuda. Çünki çox vaxt ailələr işdən keçdikdən sonra bu problemin fərqinə varırlar və burada həm valideynləri gözü açıq olmağa çağırırıq, həm bizi izləyən gənclər varsa, idmançılar varsa, onları da maksimum bu mövzuda maarifli olmağa və ətrafınızı maarifləndirməyə çağırırıq. Çünki bildiyimiz məlumatları nə qədər çox insana çatdırsaq ki, bax bilirsən, mən bugün Ay Həkimə baxdım, orada belə bir fikir səsləndi. Sən demə bunu etmək olmaz. Bir o qədər biz burada bu 40 dəqiqəni boşuna oturmamışıq deməkdir və həm özümüzə, həm ətrafımıza da faydalı olmağa çalışa bilmək məncə hər birimizin vətəndaş borcudur. Bugün biz asıllıqlardan danışacağıq və narkomaniya haqqında danışacağıq əslində, amma ümumi asıllıqlar mövzusunun tərkibində. Qonağımız Səhiyyə Nazirliyinin eksperti, Azərbaycan Tibb Universitetinin Psixiatriya kafedrasının dissertantı, Bakı şəhər narkoloji mərkəzin həkimi, həkim-narkoloq doktor Fizə Baxışova studiyamızın qonağıdır və əminəm ki, hər birimiz üçün maraqlı və faydalı bir veriliş alınacaq bugün. Xoş gəlmişsiniz doktor, çox şadam sizi görməyimə və bugün biz asıllıqlardan danışırıqsa, mənə ilk növbədə nə maraqlıdır? Yəni, biz bu dünyaya asılı gəlmirik, elə deyilmi? Necə olur ki, insan hansısa bir maddədən asılı vəziyyətə gəlir? Yəni, orqanizmdə nə baş verir ki, biz asılı vəziyyətə gəlirik? İlk öncə sizi salamlayıram, izləyiciləri salamlayıram və bu mövzuya toxunduğunuza görə təşəkkür edirəm. Çünki son dövrlərdə biz bacardığımız qədər çalışırıq ki, maarifləndirmə işlərini çoxaldırıq və bunun da nəticəsini əldə etməyə çalışırıq ki, son dərəcə əhalini, ən çox da yeniyetmələri və gəncləri məlumatlandıraq. Biz əgər asıllıqlardan danışırıqsa, əlbəttə ki, sizin suala cavab olaraq bunu bildirmək istəyirəm ki, İlkin olaraq bizdə baş verən proses nədən başlayır? Əlbəttə, baş beyində gedən mexanizmdən başlayırıq. Çünki bizim daxili olaraq reseptorlarımız, hansı ki, ilkin olaraq əsas başda duran dopamin reseptorlarıdır ki, bu reseptorlar... Bəli, bizim gündəlik olaraq iş fəaliyyətimizi bərpa edir, bizi gümrah saxlayır, bizim gündəlik tələbatlarımızın hamısını ödəyir. Və kənardan hər hansısa biz psixoaktiv maddə qəbul ediriksə, bu zaman biz dopamin reseptorlarını tormozlamış vəziyyətdə oluruq. Və bunun səbəbindən depoda dopamin azaldığına görə kənardan gələn psixoaktiv maddələrin təsiri nəticəsində ətraf hüceyrələrdə, yəni bura yenə də baş beyin hüceyrələri, hansı ki, maye daxilindədir və həmçinin də digər ətraf toxumalarda dopaminin miqdarı artır. Lakin depoda az olduğuna görə bizdə artıq asıllıq əmələ gəlir. Və şəxsin xaricdən qəbul etdiyi psixoaktiv maddənin təsiri gündən-günə artdığına görə və bu zaman doza nəyə görə deyirlər ki, asılı olan şəxslərdə doza artımı baş verir. Doza artımının baş vermə səbəbi məhz daxili reseptorlarımızı özümüz tormozladığımıza görə biz məcburuq ki, gündəlik həyat fəaliyyətimizi normallaşdırmaq üçün kənardan həmin maddələri qəbul edək. Və bu zamanda artıq biz həmin o dopamin reseptorlarını demək olar ki, tam bağlamış vəziyyətdə oluruq. Və bununla da asıllığın əsası qoyulur. Asıllığın əsası ilkin dövrlərdən danışırıqsa, bu başlayır ilkin olaraq psixi asıllıqdan. Psixi asıllıq, yəni emosional olaraq şəxs hər hansısa bir maddədən, mən əsasən hal-hazırda danışıram maddə asıllığından.
baxımından, yəni hər hansısa bir psixoaktiv maddədən asılı vəziyyətdə olur. Psixi olaraq nə mənada? Yəni ki, emosional olaraq şəxs öz əhval-ruhiyyəsini, özünü bərpa edə bilmir, yuxusunu bərpa edə bilmir və həmin o aqressivliyi, həmin o əhval-ruhiyyənin aşağı olması, depressiv halları bərpa etmək üçün yenidən həmin maddədən istifadə edir. Və növbəti dəfələrdə artıq bədən həmin maddədən asılı vəziyyətə düşür və bu zaman bizdə artıq fiziki asıllıq formalaşır. Bədən niyə tələb edir bu maddəni? Yəni bu da birbaşa beyinlə mi bağlıdır? Yenə də dediyim kimi, yəni onun əsas sırf o dopamini almaq üçünmü? Onun əsas səbəbi nədən ibarətdir? Biz depoda, yəni baş Depo beyində boşalır. depoda dopamini tamamilə tormozlamışıq, depoda dopamin yoxdur. Lakin digər toxumalarımızda dopamin var və bu kontrast pozulduğuna görə bizdə ağrı əmələ gəlir. Necə ki, biz buna abstinensiya sindromu deyirik. Yəni ağrı əmələ gəldiyinə görə məhz həmin şəxs məcburdur ki, yenidən hər hansısa bir psixoaktiv maddəni qəbul etsin. Sindrom atmeni deyirlər də rus dilində. Bəli, abstinensiya sindromu. Psixiatriya universiteti Rus sektorunu bitirmişəm. Orada yadımdadır ki, bəli, bu ağrı sindromu və həmin o abstinensiya sindromu dediyimiz fiziki asıllıq zamanı formalaşır və əksər hallarda da, yəni şəxs artıq həmin maddənin həzzini hiss etmir bu hala gəlib çatdıqda. Neçə müddət sonra psixi asıllıq keçir fiziki asıllığa? Yenə də psixoaktiv maddənin növündən asılı olaraq asıllığın keçid fazaları fərqli ola bilər. Yəni biz daha çox təbii narkotik vasitələrdən danışırıqsa, onların asıllıq mexanizmi bir qədər gec gedirsə, sintetik formada olanlarda asıllıq daha tez əmələ gəlir və onların keçid fazası demək olar ki, 2-3 istifadədən sonra artıq fiziki asıllığa doğru gedir. Yəni artıq şəxs psixi asıllıq formasını keçib, ikinci mərhələdə fiziki asıllıq zamanı artıq bədənin tələbatına uyğun hərəkət edir. Yəni bədən bunu tələb edir ki, sən həmin maddəni yenidən qəbul etməlisən ki, mən öz normal funksiyamı davam elətdirə bilim. O zaman həzz çatmır deyə biz bu maddələrə üst tuturuqsa, Bəli. yəni üst tutanlar, deməli ya çox bədbəxtdir və ya həyatda bütün həzləri görüb və yeni həzz axtarışında gəlir asılı vəziyyətə çıxır. Yəni narkoloqlar yəqin ki, daha çox görürlər bu insanları və daha çox təcrübəniz var. Sizin müşahidələriniz necə göstərir? Azərbaycanda bu bəlaya yaxalanan insanlar, asılı vəziyyətə düşən insanlarda yəqin ki, daha çoxu gənclərdir. Bəli. Həm bir statistik məlumat istəyirəm, həmçinin də asılı vəziyyətə düşməklərinin səbəbi olaraq daha çox nə görürsünüz? İlkin olaraq statistik göstəricilərdən danışırıqsa, statistik göstəricilər respublika üzrə əlbəttə qeydiyyatda olanlardan danışırıq. Qeydiyyatda olanların sayı 30 min üzəri. Bakı şəhəri üzrə isə qeydiyyatda olanların sayı 10.800 nəfər təşkil edir. Qalan 20 min hansı hardadır? Hansı bölgələrdə də daha çox region olaraq bölsək? Region olaraq onları yəni Respublika Narkoloji Mərkəzindən daha dəqiq bilmək olar. Çünki biz sırf olaraq Bakı şəhər narkoloji mərkəzi olduğuna görə, bəli, dəqiq göstəriciləri 10.800 nəfərdir ki, bunlardan da çox təəssüf ilə bildirmək istəyirəm ki, 600 nəfəri sırf olaraq qadınlardan ibarətdir. Və bizdə yeniyetmələrin yaş göstəriciləri 17 üzəridir. Yəni 17 yaşa qədər statistik olaraq qeydiyyatda olan şəxslər yoxdur. Əgərləri nə səbəbdən bu yola yoluxmadan danışırıqsa, ilkin olaraq yenə də bildirdiyim kimi emosional olaraq emosional belə deyərdim ki, yəni qeyri-stabil vəziyyətdə olan daha çox yeniyetmələr və gənclər, ailədə problem olanlar, ailə tərəfindən, ata-ana tərəfindən dəstək görməyən övladlarda daha çox olur və daha çox baskı altında, belə deyərdim, yəni daha çox başa düşülən dildə ki, yəni baskı altında olan gənclərdə bu yola maraq yenə də səbəb gəlir, çıxır marağa. Yəni ailə tərəfindən olan təzyiqimi nəzərdə tutursunuz? Bəli, bəli. Təzyiq dediyimiz nədir? Bu övladlarımıza qoyduğumuz qadağalardırmı? Bəli, qadağaların həddən çox sıx dərəcədə olmağı, yəni çox qadağaların olmağı ki, şəxsdə maraq dairəsi yəni daha da artır ki, yəni bu nədir ki, məndə bu qədər, yəni qadağa mənə bu qədər çox qoyulur və ona görə də maraq yaranır. Və
valideynlərə üzümü tutaraq onu bildirmək istəyirəm ki, son dərəcə çalışın ki, övladlarınızı bu maddələr haqqında məlumatlandırın. Yəni onlar məlumatlı olsunlar ki, bu maddənin istifadəsində, yəni biz narkotik vasitə istifadə ediriksə, psixoaktiv maddə istifadə ediriksə, bizim sonda nəticələrimiz nədən ibarətdir? Çünki onun yanında olan, elə bir xəstə yoxdur ki, gəlsin desin ki, mən özüm getdim və hər hansısa bir psixoaktiv maddəni istifadə etdim. Əlbəttə ki, onun ətrafında olan insanlar həmin şəxsi təsir altına salaraq həmin maddədən istifadə etməyə yönləndirirlər. Və bu zaman onların söylədikləri nədir ki, sən bir dəfə, iki dəfə istifadə edəcəksən, bununla heç vaxt asılı olmayacaqsan. Amma bu belə deyil. Yəni onların marağı nədir? Yəni mən asılıyam, qoy ətrafımdakılar da mı asılı olsun? Yəni o təklif edənin beynindəki nədir? Əgər o problemin fərqindədirsə, özü əziyyət çəkirsə, niyə digər insanın da bundan əziyyət çəkməsini istəyir? Məsələn, ilk öncə vərəm xəstələri qəsdən anladım ki, onlar da xəstə olsunlar. İnsanlar yoluxsun. Bəzi AIDS xəstələri var ki, onlar da maraqlıdırlar. Çünki yadımdadır, biz tələbə vaxtı bir həmişə qeyd olunurdu. Bəli, əxlaqı pozulmuş bir qadın var idi ki, AIDS olduğunu öyrənəndən sonra qəsdən 200 nəfər kişi ilə cinsi əlaqəyə girmişdi ki, onları da yoluxdursun, bilərəkdən bunu etmişdi. Bu, yəni narkoloji preparatlardan asılı insanların beynində nə baş verir? Onlarda da mı eyni mexanizmdir? Siz dediyiniz, bəli, yəni mən bu yoldayamsa digər şəxsləri də bu yola çəkim istiqaməti də var, lakin bununla yanaşı həmin şəxslərdə daha çox maraq maddiyyatdan ibarətdir. Çünki satışla məşğul olurlar. Bəli. Çünki nə qədər mən gənci bu işə cəlb eləsəm, o zaman artıq mənim maddiyyatım daha yaxşı olur. Yəni özüm də rahat əldə edə biləcəm bu preparatları kimi. Daha çox yəni bu yol üzündən həmin gəncləri də bu yola çəkə bilirlər. Yenə də söylədiyim kimi, çünki gənclərdə, yeniyetmələrdə məlumatın az olmağı. Çünki yenə də söyləyirəm, bir çox insanlar tərəfindən, yəni dəfələrlə də bunu eşitmişəm ki, yəni təbii istifadə olunan narkotik vasitələrdən biz danışırıqsa, onlar deyir, onlar yəni narkotik vasitə kimi qəbul etmirlər. Yəni bu asıllıq vermir ki, yəni belə bir qaydada cavab verirlər. Lakin bunu bildirmək istəyirəm ki, hər bir narkotik vasitə bədəndə asıllıq yaradır. Sadəcə olaraq asıllığın yaranma gücü, etapı onun sintetik və ya təbii olmağından və istifadə qaydasından asılıdır. Yəni bir insan var ki, uzun müddətli olaraq az dozada istifadə edir və həmin şəxs həmin bu etapları gec-gec keçir. Lakin elə şəxslər var ki, dozanı tez bir zamanda artırdığına görə qısa bir müddətdə, yəni bir il ərzində artıq bütün 3 etapı keçib 3-cü dərəcəli xəstə kimi müraciət edir. Valideynlər necə şübhələnsin ki, evdə uşaq asılıdır və yaxud narkotik vasitələrdən istifadə edir? İlkin olaraq, yəni narkotik vasitə istifadə edən, psixoaktiv maddədən istifadə edən şəxslər, gənclərdə ailə üzvlərinə qarşı aqressivlik yaranır. Nəyə görə? Çünki kənardakı o yaxşı dostlar daimi olaraq ailə üzvlərinə qarşı onlarda aqressiya yaradırlar. Yəni ailə üzvlərinə qarşı səbəbsiz aqressiyanın əmələ gəlməyi, səbəbsiz yuxu pozuntuları, heç bir səbəb olmadan, işdən asılı olmadan, dərsdən asılı olmadan yuxu sisteminin pozulması, yəni şəxs bir sutka ərzində ayıq qala bilirsə, 2 gün ardıcıl olaraq yatılı vəziyyətdə qalır. Yəni bu hallar baş verirsə, gözdə qızartı baş verirsə, emosional olaraq əhval-ruhiyyə kəskin surətdə dəyişirsə, yəni şəxs normal əhval-ruhiyyəsi yaxşıdırsa, heç bir səbəb olmadan kədərli, aqressiv hala keçirsə, yəni bu hallar müşahidə olunursa artıq burada hər hansısa bir təhlükədən şübhələnmək lazımdır. Və bu zaman müxtəlif yerlərə getmək lazım deyil. Sırf olaraq mərkəzə gəlib, yəni mərkəzə gəlməkdən çəkinmək, qorxmaq lazım deyil. Çünki biz narkoloji mərkəzin adını eşidəndə valideynlər fikirləşir ki, yox, mən gedərəm ora, Bakı balaca yerdir. Kimsə bilər ki, mənim uşağımda belə bir problem var, maddə asılılığı var. Həm uşağımın çevrəsi, həm qohum-əqrəbə nə deyər, sonra polis yəni müdaxilə edər bu işə və s. Əslində necədir proses? Və bunu hiss edən valideyn yəni rahatlıqla müraciət edə bilərmi? Anonimliyini qoruyursunuzmu bu pasiyentlərin? Və yaxud deyək ki, narkoloji dispanserdə pasiyentlər bir-birini görürmü ki, sabah onlar çöldə də görəndə desin ki, hə, bu məndən dispanserdə yatmışdı, mən bunu tanıyıram və s. kimi hadisələr. Biz bunu filmlərdən daha çox görürük. Əslində necədir vəziyyət?
Komanda olaraq, yəni sırf Bakı şəhər narkoloji mərkəzi olaraq biz bu səddi aşmağa çalışırıq və ümid edirəm ki, bunu bacaracağıq. Nəyə görə? Çünki əhalidə belə bir his var ki, mən mərkəzə daxil oldumsa, narkoloji mərkəzə daxil oldumsa, demək ki, birbaşa olaraq mənim adım artıq siyahıya düşdü. Elə bir şey yoxdur. Yəni şəxs müraciət edirsə, əlbəttə ki, əgər yeniyetmədirsə, qəyyumlarının və yaxud valideynlərinin nəzarət altında gəlir. Yox, artıq 18 yaş üzəridirsə özü müraciət edə bilir və tam bir anonim şəkildə özünü yoxlatdırmaq və yaxud da ki, həkim narkoloqun müayinəsindən keçməyi həmin şəxsin hüququdur. İlkin olaraq şəxs müraciət edirsə, şübhələnmə halları varsa, bu ekspres test vasitəsilə yoxlanılır. Nədə yoxlayırıq? Sidik vasitəsilə ilkin olaraq ekspres test vasitəsilə yoxlayırıq. Bu zaman biz nəyi aşkarlaya bilirik? Yenə də burada narkotik vasitənin növündən asılı olaraq bir gündən, bir həftədən 3 aya qədər həmin narkotik vasitə sidikdə aşkarlana bilir. Lakin bu yəni fərqlidir, yəni fərqli növlərindən asılı olaraq. Bu etapı keçdikdən sonra artıq burada biz hər hansısa bir narkotik vasitəni görmüş oluruqsa, aşkarlayırıqsa, lakin şəxs qəbul etmirsə ki, yox, mən heç bir vasitə qəbul eləmirəm. Adətən də biz bununla qarşılaşırıq. Çünki ilkin olaraq qarşılaşma zamanı şəxs onu inkar edir, bəli, və yaxud da ki, özünü xəstə hesab etmir. Bu zaman artıq deməli mərkəzin psixoloqları tərəfindən ilkin olaraq, yəni həkim narkoloq qarışmadan psixoloqlar tərəfindən danışıq aparılır. Bundan sonra artıq həkimin nəzarəti altında yenə də narkotik vasitənin növündən asılı olaraq medikamentoz müalicə təyin olunur və müalicə əsnasında xəstəyə ambulator olaraq anonim şəkildə dərmanları təqdim olunmur, yəni dərmanlar təyin olunur və müalicə aparılır. Evdə müalicə alınır. Evdə müalicə aparılır. Bu sırf ambulator müalicədən gedir. Yox, əgər müraciət edən şəxsin istifadə müddəti çoxdursa və istifadə dozası yuxarıdırsa, bu zaman artıq stasionar müalicə təyin olunur və stasionar müalicə zamanı artıq birbaşa qeydiyyatdan danışılır. Bu zaman artıq qeydiyyatdan söhbət gedir və stasionar müalicə üçün Respublika Narkoloji Mərkəzinə yönləndirilir. Mərkəzdə yəqin ki, ayrı-ayrı yatır bu pasientlər, yoxsa bərabərmi olur sizin mərkəzdə? Necə başlayır bu proses? Hal-hazırda Bakı şəhər narkoloji mərkəzi olaraq sırf olaraq ambulator formada müalicə ilə məşğul oluruq. Bəli, ambulatordur. Stasionar isə yəni həm regionlarda var və həmçinin də Bakıda Respublika Narkoloji Mərkəzində yerləşir və palatalar 2-3 nəfərlik olur. Bir sosial mediada bir neçə dəfə qarşıma çıxıb, hətta bu yaxınlarda TikTok səhifəsində mən tanımıram bu şəxsi kimdir, jurnalistdir, yoxsa, yəni həkim olmadığı dəqiq bilirəm. Sanki belə bir evlərdir, otel kimi, yəni sanatoriya kimi bir evlərdir və orada bu insanları müalicə edirlər. Mən bilmək istəyirəm, bu nə dərəcədə doğrudur və qanunvericilikdə bunun yeri varmı? Belə deyim ki, həmin mərkəzlər reabilitasyon mərkəzləri adı altında fəaliyyət göstərirlər. Burada bir qədər yanaşma nədən ibarətdir ki, əhalidə düzgün olmayan məlumat yaranır. Nəyə görə ki, yəni siz həmin o reabilitasyon mərkəzə müraciət edərək sağala bilərsiniz. Lakin bu belə deyil. Nəyə görə? Çünki şəxs ilkin olaraq medikamentoz müalicə almalıdır. Yəni həkim narkoloqun nəzarəti altında olmalıdır. Dərman müalicəsində olmalıdır və dərman müalicəsindən keçdikdən sonra psixoloji durumu həmin reabilitasyon mərkəzə uyğun gəlirsə və yaxud da ki, şəxs yəni qrup şəklində terapiyanı almağa yəni psixoloji olaraq hazırdırsa, bu zaman həmin şəxsi reabilitasyon mərkəzə yerləşdirmək olar. Yəni hər bir narkotik vasitə istifadə edən şəxsi götürdüm, mən qoydum reabilitasyon mərkəzə və o sağalacaq deyə bir şey yoxdur. Yəni bunun etapları olmalıdır ki, bu etapları keçməlidir. Son dərəcədə, son həddə çatdıqda artıq biz onun psixoloji durumuna uyğun olaraq ya onu tək olaraq psixoloqla tək yardım göstərilir ki, sosial olaraq uyğunlansın, bəli, və yaxud da ki, ailə terapiyası aparılır və yaxud da qrup şəklində aparılır. Onda o insanlar da
jurnalistlərdir və yaxud o reabilitasiya mərkəzini Bəli. çalışdılar insanlardır. Mənim dəqiq məlumatım yoxdur bu haqda. Heç kimin haqqına girmək istəmirəm. Onlar da bu insanları tapanda ilkin onlara müraciət edirlərsə, ilk növbədə deməlidirlər ki, sən get narkoloji mərkəzə, dərman müalicəvi al, sonra gəl reabilitasiya. Bu nəyə bənzəyir? Deyək ki, bir travma almısınız, öncə əməliyyat olunacaqsınız, sonra gedib fizioterapiya, reabilitasiyadan keçəcəksiniz. Bəli, İndi də belə, əgər asılılıq varsa narkotik vasitələrdən, öncə dərman müalicəsi, həkim narkoloqun nəzarəti altında, daha sonra artıq reabilitasiyaya siz uyğun gördüyünüz etapda psixoterapiyaya başlaya bilirlər. Bəli. Təşəkkür edirəm. Biz davam edəcəyik. Sırada reklamlarımız var. Mən reklamlardan öncə istəyirəm verilişimizin baş sponsoru Ştada şirkətinə öz təşəkkürümü bildirim. Kalsium D-Nikomin, portağal və limon dadlı çeynəmə tabletlərini bizə təqdim edir. Kalsium və D vitamini defisitinin profilaktikası məqsədi ilə, həmçinin kalsium və D vitamini defisiti riski olan pasientlərdə osteoporozun müalicəsi zamanı əlavə terapiya qismində kalsium və D vitamini qəbulu üçün nəzərdə tutulub. Kalsium D-Nikomin 25 ildən artıq mövcuddur, sınanmış preparatdır. Hamilələr və 3 yaşından yuxarı uşaqlar da istifadə edə bilər. Təşəkkür edirik baş sponsorumuz Ştada şirkətinə. Digər sponsorumuz Böyük Britaniya təhsilli idman həkimi Fərid Səlimovdur. Müasir fizioterapevtik yanaşma ilə sizin xidmətinizdədir. Diz, onurğa, çiyin, əzələ ağrılarından artıq daha tez və müasir idman yanaşması ilə müalicə oluna bilərsiniz. Bunun üçün Fərid doktora zəng edirsiniz və randevu alırsınız. 055 318 83 94 əlaqə nömrəsidir. Reklamlara baxaq, sonra davam edəcəyik. Verilişin baş sponsoru Kalsi D3 Nikomed.